Sentyabr ayının 23-ünü olan gündəlik bürcləri sizə təqdim edirik. Hər gün öz bürcünüz haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Qoç. Məqsədə doğru aparan yolda sədlər və maniyələr var. Ruhdan düşməyin, bədbinliyə qapılmayın. Kimsəyə imkan verməyin ki, əhvalınızı pozsun. İşdə tapşırıqlar artır. Adi günlərlə müqayisədə işlər daha çox olacaq. Təşkilatçılıq məharətinizi işə salaraq problemləri sürətlə çözməyə çalışın. Buğa. Səhhətinizdə kiçik problemlər yarana bilər. Planlaşdırdığınız işlər, görüş və istirahətdən imtina etməyin. Qəfil hədiyyə və sürpriz istisna deyil. Axşam saatlarında normal dincəlin. Əkizlər. Yeni tərəfdaşlar və müttəfiqlər cəlb eləmək üçün əlverişli zamandır. İndiyədək sizə laqeyd yanaşan insanın rəğbətini qazana bilərsiniz. Dəvət aldığınız yerə qatılın. Diqqət mərkəzində olsanız təlaşa düşməyin. Xərçək. Yeni şərik və ya həmkarlarla ünsiyyət sizə müsbət emosiyalar bəxş edəcək. Sərfəli məsləhətlər ala bilərsiniz. Geyim. Orijinal bəzəklər və aksesuar almaq üçün yaxşı zamandır. Sizi qeyri-adi, parlaq nəsnələr cəlb edir. Nüfuzlu insanla tanışlıq istisna deyil. Şir. Bir mənalı olmayan gündür. Hər şey ilk baxışdan göründüyü qədər pis deyil. Yaşananları yalnız bədbin çalarlarda görərək situasiyanı negativ dəyərləndirməyin. Kiçik itkilər uğursuz alış-veriş və sərmayədə ola bilər. Amma ağır maliyyə problemləri yaşanmayacaq. Qız. Tərəfdaşlarla əməkdaşlıq sərfəli həm də xoş olacaq. Alış-veriş, daşınmaz əmlakla əməliyyatlar üçün münasib zamandır. Sevdiyiniz insanın istəklərini nəzərə alın. Onları qulaq ardına vurmayın. Tərəzi. Əlverişli və rahat gündür. Böyük uğurlara nail ola bilərsiniz. Yaşanan olayların əsas məqamlarını nəzərdən qaçırmasanız, adi günlərlə müqayisədə daha çox səhvlərə yol verməyəcəksiniz. Yeni işgüzar tərəfdaşlar tapmaq olar. Əqrəb. Şəxsi münasibətlərdə pozitiv təmayüllərin təsiri artır. Təşəbbüs göstərin. Nəyisə dəyişdirməyə və ya yaxınlaşdırmağa çalışın. İntuisiyanızın səsini dinləyin. Ailə üzvləri ilə təmaslarda həssas olun. Oxatan. İşdə həmkarlar və rəhbərliklə bağlı sərt danışaraq ünsiyyətdə problemlər yaratmayın. Belə davranışın sonradan hansı fəsadlara səbəb ola biləcəyini düşünün. Oğlaq. Peşəkar fəaliyyət, biznes və kommersiya ilə bağlı mühüm qərarları qəbul etməyə dəyməz. İşgüzar intuisiyanız bugün körlaşıb. Çox asanlıqla səhvə yol verə bilərsiniz. Yaramaz insanların dəyərsiz məsləhətlərinə qulaq asmayın. Belələrinin dediklərini qulaq ardına vurun. Dolça. İşgüzar baxımından faydalı tanışlıqlar və görüşlər istisna deyil. Qida rasionunuza fikir verin. Mədə-bağırsaq sistemi bugün xüsusilə həssasdır. Axşam saatlarında idmanla məşğul olmaq fikrindən daşının. Balıqlar. Özünüzlə bağlı yaxşı fikir formalaşdırmağa çalışın. Birlikdə çalışmağı düşündüyünüz insanlarla görüşərək danışıqlar aparmaq olar. İşgüzar təşəbbüsü unutmayın. İdeyalarınızı müzakirəyə çıxarın. Adətən sizi dəstəkləməyən, ideyalarınızı bəyənməyən insanlar belə bugün dəstək verəcək. Siz sentyabr ayının 23-ünü olan gündəlik bürclərlə tanış oldunuz. Hər gün öz bürcünüz haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.